Ailədə 8 uşaq çatana hamımız valideynlərin qucağında atım rəhmətlik dayılarım bacımı atın o çuxuru deyirdilər, ona sarıb gətirdilər, kurçunda gətirirdilər ki, uşaqları birə ədiyalab hükmək, biri zulüm, hamı çox belə zulümlən, biri orada yıxılırdı, biri burada yıxılırdı. Qərbi azərbaycanlılar 1988-ci ilin soyuq dekabr günlərində Ermənistandakı ata-baba yurdlarından belə çətin şəraitdə çıxmağa məcbur oldular. Göyçə mahalının Basarkeçər rayonunun Əzizli kəndində doğulub böyüyən, sonra ali təhsil alıb ikisi müəllim, biri mühəndis, biri baytar işləyən Hüseynov qardaşları da deportasiya edildilər. Iraqdan gələn ermənilər bizim rayona müdaxilə elədilər ki, yəni bütün kətlər çıxmalıdır. Mənim özüm Qızıl Mədanda işləyirdim, Qızıl Mədandan bizi raşot elədilər ki, yəni çıxıb getməlisiniz. Çörəyimizi kəsdilər, mağazinlərə çörək gəlmədi, pensiyaçıların pensiyasını kəsdilər, yəni məcburi getməlisiniz. Beləliklə də azərbaycanlılar illər boyu tikib qurduqları evləri, hər şeylərini qoyub ata-baba yurdlarından çıxmağa məcbur oldular. Min bir zülümlə Azərbaycana gəldilər. Ermənistan hökuməti tərəfindən həyata keçirilən deportasiya əməliyyatı zamanı 200-dən çox insan qətlə yetirildi ki, onların da arasında qadınlar və uşaqlar da vardı. Kəlbəcərlə bizim aramız 20 kilometrdir. Oradan cəmaatın çoxu atla, eşəklə, piyada qoyub qaçdılar. Kimisi uşaqları öldü, kimisi qoca arvatlar qaldı qarın altında. Bizə imkan vermədilər. Biz həmən yolla 15 kilometr aşağı Kərbəzərə gəldik, məskun açdıq. Oradan gələndən sonra 2 ay, 3 ay qalandan sonra biz gəldik Şəkinin Turan qəsəbəsində məskun açdıq. Deməli, həmin ilə dekabr ayının sonlarına yaxın idi, qar yağmışdı, çətin idi, şaxdaydı, o yerlə dağlıq yerlərdi. Atam, anam yaşlı idi, ondan nəvələrimiz var idi, uşaq, evlatlarım var idi. Yəni, hamı pərən-pərənə düşdü, hansı ki, orada müəllim idi, müəllimlikdən azad elədilər. Ondan sonra çörək mağazaya gəlmədi, un gəlmədi hamı işdən. Ümumiyyətlə, millət məcbur oldu, yəni köç başladı. 1988-ci ildə ermənilər 20-ci əsrin əvvəlindən başladıqları planlarını tam həyata keçirdilər. Bir neçə dəfə deportasiyaya məruz qalan azərbaycanlılar Ermənistan ərazisindən tam çıxarıldılar. 182 min azərbaycanlı öz tarixi torpaqlarından qovuldu. Hüseynov qardaşları da Şəki rayonunun Turan qəsəbəsində pənah gətiriblər. Hal-hazırda biz Hüseynov qardaşlarının ən böyüyünün, Eyüb dayıcının evindəyik və burada Göyçə mahalından, Qərbi Azərbaycandan yadigar qalan təhtü şəkillər var və bu şəkillərin arasında 72-75-ci il məzun kitabçasında Yerivan kənd təsərrüfatı kitabçası əlimə çəkib və burada müəllif kollektivinin hamısı azərbaycanlıdır və 18 nəfər məzunun da hamısı azərbaycanlıdır. Ermənilər Basarkeçər rayonunun Əzizli kəndinin adını dəyişib Norabak adlandırıblar. Qərbi Azərbaycanda xalqımıza məxsus tarixi dini abidələrdə dağıdılıb. Amma ermənilər bununla tarixi dəyişə bilməzlər. Onların saxtakarlığını sübut edən sənədlər, xəritələr var. Onlar həmin torpaqların əsl sahiblərinin azərbaycanlılar olduğunu təsdiqləyir. Və gün gələcək, azərbaycanlılar yurdlarına dönəcəklər. Vətən müharibəsindən sonra keçmiş məcburi köçkünlər işğaldan azad edilən torpaqlara qayıtdıqları kimi. Ölkəmizdə qaçqın problemi də qalmayacaq. Əli Səmədov, Rövşən İlyasov, İbrahim Mustafayev, ASTV Xəbər.